İndi buna bak, bu od alova bak. Bu od alova. Bak sakal. Bunu keçən dəfə Dədə Süleyman, Allah can sağlığı versin, bayaq dedi bizim sənətkarımız. Deyir ki, o balizi uşaq var, o sənin tələbəri aşıq formasında. Deyir, onun o əkəpükə gəlir, ona bir aşıqla belə də o sazlar. Yəni, balet edir. Deyir, məni qoş efir, onların bayrəsində bir xoş söz deyim. Dədə Süleyman da salamlayırıq, Allah can sağlığı versin, bizim gözəl sənətkarımızdır. Və Ceyran Həşimova da, keçən dəfə Rəhlə xanım deyir ki, sənə balet edir. Necəsən, ha? Yaxşı müəllimisi, necəsən? Yaxşıyam. Səni görəndə necə olaram mən? De. Başda ustadın Namiq müəllim olmaqla dəyərli musiflərimi salamlayıram və ansamblı salamlayıram. Və mən burdan ustadımın ustadı Fərhad babamı salamlayıram. Və mən... Qar yağlı ve Gədəbəyli. Sən nə boydu? Bir yarım metr. Bəh, bəh, bəh. Bəlməm. Qaz ətinlə gedək yəyək Gədəbəydə. Aycan, aycan. Ustadım. Ustadımın ustadı Fərhad babamı salamlayıram. Və mən İmişli rayonunda Qəzənfər babamdan, Bəxtiyar babamdan dəstək gözləyirəm və mən bütün Azərbaycan xalqından saza sözə dəyər verənlərdən, ən əsasən də balaca Aşıq Sadiq Göyçəlini sevənlərdən dəstək istəyirəm. Allah sən, gəl bundan de şeiri. Gəl bundan de. Bak görürsünüz, balaca Aşıq Sadiq, həqiqi mənada bu istedad anasından doğulanda istedad kimi doğulur, böyüyür. Buyur. Dağlar oğlu saf təmizdir. Tovuzlu Hökmə xanım. Hökmə xanım var Tovuzda. Mənə bir şeir həsr eləyib. Mən də şeir oxumağa vaxtım zamanım yoxdur. Rabi müəllim, Cavanşir müəllim və Rəhlə xanım. Dedim ki, atıb o tələbəm öyrənsin. Həm də mənə şeir yazanda biraz da qoltuğumun altı qarpızdan var. Amma xoşum gəlir. Amma olanı yazıb. İndi dinlən. Dağlar oğlu saf təmizdir. Kükürəyəndə bir dənizdir. O ki bizim ömrümüzdür. Fərhad oğlu Aşıq Namiq. Zirvələrdir sənin yerin, Gədəbəydi igid elin, göz önündə saf əməlin, Fərhad oğlu Aşıq Namiq. Arzudur o, diləkdir o, bir döynən ürəkdir o, ləl barmaqlı çıraqdır o, Fərhad oğlu Aşıq Namiq. Ay Namiq müəllim, düşmənlərə dərd verirsən, cavabını sərt verirsən, Ruhanisən, dilqəmisən, Fərhad oğlu Aşıq Namiq. Sənətinə oldum heyran, hökməyəm sənə qurban. Heyranındır bütün cahan, Fərhad oğlu Aşıq Namiq. Tovuzlu Hökmə xanıma, ustadım Namiq müəllimə və sizlərə can sağlığı. Allah Hökmə xanıma can sağlığı versin. Tam səmimi deyirəm, Allahımız haqqı, heç bilmirəm, üzünü görməmişəm. WhatsApp vasitəmlə atıb ki, bu şeiri sizə həsr olunub. Çox insanlar yazır. Mən xoşbəxt insanam ki, Allah Qəmbər müəllimə can sağlığı versin. Qəmbər Şəmşiroğlu. Biz Axsaq Kəlbəcəri Azərbaycanımızın dəyərli ziyarısı. Dədə Şəmşirin oğlu Qəmbər müəllim mənə bir şeir yazıb. Çox gözəl bir şeir yazıb. İlyas Tapdıq Allah qəni-qəni rəhmət eləsin. O da mənim üçün şeir yazmışdı. Dəmir Gədəbəyli. O da mənim üçün, yəni nə xoş mənə ki, bax bizim bu böyük insanlar bir qələmində mənə bir sözlər deyib. Nə xoş mənə ki, Zeynəb Xallarova mən bayramda xoş söz deyib. Ona görə də mən tarix, ona görə mən özümü çox şans. Adamlar var ki, 15 dənə maşını var, 15 dənə villası var, nələr. Mənim belə bir 35 kvadrat bir dənə evim var, 35 kvadrat. 35, ha, 40 da deyil. Bir otaqdır, bir otaqlı mənim evim var. Amma... Hər efirə bir kəsim şalvar geyinəm, nə bilim, elə qıraqdan baxan deyir ki, yaqın Namiqin milyonları var. Elə deyil. Bəli, mənim milyonlarım o mənə həsr edilən şeirlərdir. Mənim milyonlarım, bax, bulardır, bir yetirdiyim tələbələrdir. Bunlar mənim üçün milyar yox. Adamlar var, ölür, gedir, milyarda qalır burada. Nə bilim, kimlər yiyir, yada da salmırlar. Amma nə xoş bizə ki, bu şeirlər. Düşmənlərə nə dərd verirsən? Düşmənlərə dərd verirsən? Sonra... Cavabını sərt verirsən. Bəli, yəni əğmə tapdalama, başını salmayayım təpin altına. Doğru dildə, yəni bu belədir. Sonra? İndi sizlərə orta sartel inf edəcəm. Şeirin obesi bənd, biz kisətində deyək, xoşum gəldi o bənddən əsas. Ay Namiq müəllim, düşmənlərə dərd verirsən, cavabını sərt verirsən, ruhanisən, dilqəmisən, Fərhad oğlu Aşıq Namiq. Təşəkkür, təşəkkür. Bax, xüsusən bu bənd xoşuma gəldi, çünki mən yumuşaq danışmaqla işim yoxdur da, yəni mənə dəymə, dəyməyim sənə. Döymə taxta qapını, döyəcəm dəmir qapını. Bəli, buyur. Müzik
maşallah. Min kerem maşallah. Ha, aşıqdır, kardeş. Savaşın bu anadan aşıqdır. Əzizim. Özü de Göyçəlidir. Göyçəli, dədən isin xəngəli telli borsalı ilə bir yerdə gözü xəngəli. Çünki xəngəli sevəndirlər. Bax, bax. Saz boydadır. Saz boydadır. 8 yaşına keçir. 8 yaşında bu, əgər belə mükəmməl şeir deyirsə. Düzdür, bir-iki yerdə təbii ki. Bax, görürsünüz, çəkəndə Rahab müəllim, siz Zamanşı müəllim, siz musiqisi olmuşsunuz. Bunlara mənə bir şey deyirəm ki, əğmin şey. İfə edəndə özünə ritim götür ki, səhərsi gün ansambulla salanda ritmə düşə bilərsən. Bizim bəzi aşıqlarımız var ki, bədbax uşaqlar ritmə düşə bilmirlər. Ritimdən çıxırlar. Ona görə sənə uğurlar, uğurlar, bir də uğurlar. 50 xal kimə verirsiniz, Rəli xanım? Bax, dinlədiniz. Telli Saza. Sadiq Göyçəli. 50 xal əməkdar artistimizdən. Ceyran xanımın da sevdiyi baladı ya. Gözəllik. Namik müəllimin tələbəsi. Mən razıyam. Sadiq Göyçəli. Dədən isin xəngəli, telli borçalı ilə bir yerdə, özü də gürcü xəngəli. Gürcü xəngəli, yoxsa yayma xəngəli. O sazı çala-çala əyilib qalxmağı vardı, o şeiri var idi. Bu mənim atası bunun yanıma gələndə İlqar doktor. Bu uşaq qapıdan çərik gələn kimi bildim ki, bu təpədən dırnağa istedadır.